zəngin ekosistem və ətraf mühit. Sıldırım qayalar və onların zirvəsinə hakim olan əfsanəvi abidələr. Avropadan belə insanları özünə cəlb edən mis və qızıl xəzinəsi bu bölgəni bir çox sivilizasiyaların ilham mənbəyinə çevirib. Qədim yaşayış məskəni Gedəbəy. Zaqafqaziyada ilk dəmir yol xətti, Çar Rusiyası dövründə ilk su elektrik stansiyası bu bölgədə salınıb. Paris, London, Sankt-Peterburqda kirasin lampalarını işlədəndə bu bölgədə artıq elektrik işığından yararlanırdılar. Siemens qardaşları 50 il bu torpaqda mis, digər ehtimallara görə isə qızıl çıxardıb. Bu torpağın üstü kimi altı da xəzinədir. Zəngin flora faunası, əzəmətli qalaları, xeyrxah insanları ilə öyünən bu torpağın daha bir məşhur neməti var. O da kartofdur. Biz Gedəbəydəyik. Salam Gedəbəy. Gedəbəy ruhən sakit bölgədir. Düzdür, əhalisi 100 mindən çoxdur, amma yenə də sakit yerdir. Burada sakinlər heç yerə tələsmirlər, həyatlarını rahat yaşayırlar. Görünür ona görədir ki, nəyisə soruşanda cavabı asta-asta, amma tam təfsilatıyla izah edirlər. Bu da o deməkdir ki, Gedəbəy sakinləri onları əhatə edən dinç təbiətlə tam harmoniya təşkil edirlər. Burada təbiət elə cazibədardır ki, ona bax və gördüyün mənzərədən həzz al. Bu məkan elə bil ruhən rahatlıq, hüzur tapmaq üçün yaranıb. Gəzib və dincəlmək istədiyiniz yerlərin beşliyini tərtib edəndə mütləq